Salam əziz izləyicilərim, bugün nədən danışacağım? Cücələrin daha yaxşı inkişaf etdirilməsi yolları necədir, bunu necə eləmək lazımdır, onun haqqında məlumat verəcəm. YouTube kanalında da bir çox məlumatlar var, ondan da yararlana bilərsiniz. Qısaca özümü təqdim edeyim, mən Fərid Xanbatov, zootexnikəm. Xüsusi olarak yemlənməyə cavabdeh şəxsəm heyvanlar üzərində və bunun sayəsində də siz müasir şəkildə heyvanlarınıza yemlənmə sayəsində gəlirlərinizi artıra bilərsiniz. Cücələrin əsasən də inkubatordan götürən cücələrə necə fikir vermək lazımdır ki, bunlar səhər sürün immunitetləri daha da mükəmməl olsun, xəstələnmək və ölüm sayları az olsun. Bunun üçün biz nə etməliyik? İnkubatorçularla, dəqiq şəkildə inkubatorçularla biz müraciət eləməliyik ki, həmən gələn cücələrimiz bizim 24 saat ərzində bizə gəlib çata bilsin. Çünki 24 saatdan o yerə keçdikdə sizin cücələrinizdə müəyyən qədər xəstəliklərin baş vermə səbəbləri çox üzə çıxacaq. Bunun səbəbi nədən ibarətdir? Biz 24 saat ərzində cücələrimizə nə verməliyik? Şirin su verməliyik. Şirin su nəyə görədir? Şirin su ona görədir ki, mədə bağırsaq florasını düzgün şəkildə çalışdırmağa, fəaliyyətini başlamağa köməklik olacaq. Glikoza sayəsində silikli qişanın tam formalaşması əmələ gələcək ki, biz bunu gecikdirdikdə mədə ilə bağırsaq ucu yumulmağa başlayır, tutulmağa başlayır və bunun sayəsində də bizim cücələrimizə verdiyimiz su əslində qalsa orada sürüşkənlik və silikli qişanın yaranmasına səbəb ola bilir, səbəb olmağına olur. Amma müəyyən qədər prosedurlar baş verir ki, bu əsas funksiyanı düzgün şəkildə işlətməməyə gətirib çıxardır və bunun sayəsində də bizim cücələrdə ölüm sayı çoxalır ya inkişafdan geri qalırlar. Bu partiyanın deyilir. Məsəl üçün, bu partiya düzgün gəlmədi, yaxşı əmələ gəlmədi, o partiya ondan üstün idi. Bunlar hamısı burada əsas birinci şərtlərdən biri bunu rol oynayır. Bu istəyir yumurtalıq cins olsun, istəyir broiler olsun, istəyir serebist olsun, fərqi yoxdur. Cins cücələr olsun, fərqi yoxdur. Əgər biz 24 saat ərzində biz mütləqli şəkildə su verməliyik. Sonra qramajlara fikir verin. Sual verirlər ki, qramaj nəyə görə lazımdır? Cücələr, əgər broiler cücələri alırsınızsa, qramajları 50 qram olmalıdır. 50-40 qram arasında olmalıdır. Çünki bu 30 qram, 29 qram olursa problem yaşayır və bunu biz necə ölçə bilərik? Bunu inkubator cücədən gələn setkalarda olan cücələri tərəziyə qoyuruq. Məsəl üçün, bir setkada 50 dənə bizim cücəmiz var. Aha, 50 dənə cücəmiz olmaqdan ötürü biz qramajı necə müəyyən edirik? Kalkulyatoru əlimizə götürürük, 0.050-ni yazırıq. Tutaq ki, orada bir setkada 50 ədəddir. 50-yə vururuq. Bir setkanın qramajı bizə 2 kilo yarım gəlməlidir. Əgər bu gəlirsə, yaxud da artıq olursa, onda demək ki, bu olur. Bu 50 qram idi. Ən maksimum 2 kilo yarımdır. Ən aşağısı isə 2 kilo olmalıdır. Siz qramajı götürməkdə 2 kilo olmalıdır. Setkada 50 dənədən söhbət gedir. Bunun sayəsində də bilirsiniz. Sonra bizə hansı vasitələr lazımdır? İstilik. İstiliyin normalda olması. Nə yüksək, nə aşağı olması. Bunu necə müəyyən edirik? Əgər istilik çoxdursa nağarırlar. İstilik aşağıdırsa nağarırlar. İstilik həddindən artıq çoxdursa ağızlarını göyə açıb nəfəs almağa başlayırlar. Bundan bilirik ki, həm də suya gəlirlər, çox su içirlər. Burada istilik səviyyəsi yüksək olur. Görürsünüz ki, ləhləyirlər, ağızları göydə olur. Bunun sayəsində bilirik ki, istiliyimiz səviyyəsi yüksəkdir. Amma termometrin olması bir yerdə yox, üç yerdə olmasını mən məsləhət görürəm. Kvadrata görə müəyyən olunur. Bu, böyük ərazilərdən söhbət gedir. Yəni, balaca yerdən demirəm.
500 cücənin sığacağı yerə də deyək 2 dənə olmalıdır. Biri başda, biri arxada. Ortada da qoysaz olar. Çünki biz havanın temperaturunun hansı istiqamətdə paylandığını da bilməliyik. Bunlar bizim üçün çox böyük yerlərə pul itkisinə gətirib çıxardır. Sonra suluqların, yemliklərin vəziyyətləri mütləqli şəkildə biz bilməliyik. Temperatur aşağıda olanda isə əlbəttə bunu çox adam bilir, bir yerə sığışırlar, bir yerdə olurlar. Sonra gəldik əsas məsələlərdən birinə. Burada yemdə. Yemin heç bir zavod yemini alanda deyirik ki, zavod yemi yaxşıdır, əladır, amma öz yemimizi özümüz hazırlaya bilmirik. Bunu mən sizə öyrədirəm. Bunun çox asan bir yolu var. Bunu necə edirik? Çox sadə bir prosedurla edirik. Yem qatqı maddələri mütləqli şəkildə yemin tərkibində olmalıdır və biz rasionu bilməliyik. Sizə pangonu təqdim edirəm. Pango yem qatqı maddəsidir cücələr üçün. İstiqamətləri fərqlidir. Broilerdə də istifadə edə bilərsiniz. Yumurtalıq üçün də, cücələr üçün də istifadə edə bilərsiniz. Tərkibi nədən ibarətdir? Tərkibi lizin, metoin, trionin, probiotik, enzim, antibiotik və kalsi vardır bunun tərkibində. İndi bir-bir hər şeyin açıqlamasını verəcəm. Bunun sayəsində bizim cücələrimizdə həm xəstəlikdən qoruyur, 500 qram olur pofkanın içərisində, paketin içərisində, xəstəlikdən qoruyur, daha yaxşı həzm eləyir, bizim verdiyimiz yemin protein faizini və enerji faizini yuxarı çıxartmış olur ki, biz yemdən yararlana bilirik və ortalıqda həm yumurtalıq üzrə gedəndə yumurtamızın sayı artıq olur, çəki üzərinə gedəndə çəkilər artıq olur, cücələrdə isə daha sürətli inkişaf və tez əmələ gəlmələrini sağlayır. Sadəcə olaraq bu paçqanın. Bu paçqanı mən sizə %100% ilə təklif edirəm. Necə %100%? Alırsan, yoxluysan, əgər bundan sən cavab görmədin, mən bu malın sənə 4 qatını 20 manatdır bunun qiyməti, 80 manat mən sənə göndərirəm. Bunun üstündə də sizə hədiyyə olaraq cücələrin baxılma qaydaları və hansı istiqamətdə cücələrə yem verəcəksinizsə, onun rasionunu pulsuz şəkildə sizə təqdim edirəm ki, rasion qiymətləri fərqlidir. Amma cücə üçün, məsəl üçün, maya yemi düzəltmək istəyirsiniz, alırsınız, verirsiniz, çox gözəl inkişafları olacaqdır. İndi maddələri sayım, hansı maddələr nəyə görə lazımdır, onları siz bilərsiniz. Tərkibində olan lizin sayəsində böyüməni daha da sürətləndirir, daha yaxşı inkişaf verdirir. Metoin vardır tərkibində. Metoin nə arır? Metoin bizim yemimizin keyfiyyətini yuxarı qaldırır, enerji mübadiləsini yuxarı qaldırır və bunun sayəsində də bizim yemimiz, məsəl üçün 28% protein yem hazırlamışıqsa, biz aşağı düşürdük 26-24% protein yem hazırlaya bilərik ki, bu faiz yuxarı qalxacaq. Bu misal üçündür. Sonradan bunun tərkibində olan trionin. Trionin nə qarır? Trionin əsasən cücələrin lizin kimi böyüməsinə şərait yaradır, daha yaxşı inkişaflarını sürətləndirir və bundan əlavə qara ciyəri qoruyur, əlavə yağlanmanın zadın qarşısını alır, cücələrdə ani ölümlər olur. Bunlar hamısı qara ciyərin bərbat gündə olması üçündür. Buna görə də bunun qarşısını alır və sürətli inkişafı metoin sağlayır sizlər üçün. Bağırsağı qoruyur. Funksiyası ondan ibarətdir. Sonra tərkibində olan enzimlər. Enzimlər nə qarır? Enzimlər bizim verdiyimiz yemi bütün maddələrə parçalayır. Enerjisini parçalayır, proteinini parçalayır, yemin tərkibində olan vitaminləri parçalayır ki, siz bu vasitəni istifadə edəndə əlavə vitaminə ehtiyacınız yoxdur. Sadəcə olaraq hansı yemdə istifadə edə bilərsiniz? Belə ki, vaksinlənmə olunan zamanı, 3-3 gün vaksindən sonra 3 gün vitamin əlavəsi eləyə bilərsiniz. Amma bu istifadə olunandan sonra heç bir vitaminə ehtiyac siz duymayacaqsınız, əziz izləyicilərim. Sonra probiotik var ki, tərkibində probiotik nə qarır?
bağırsaq florasını düzgün şəkildə çalışdırır, işlədir və xəstəlikdən qoruyur. Xəstəlikdən qoruması pis mikrobların əmələ gəlməsini tez qarşısını alır və onları bərabərlikdə saxlayır. Çünki mənfi mikroblar da lazımdır, müsbət mikroblar da lazımdır. Əsas yemi həzm elətdirir bu və verdiyimiz yemdə də həzm olması sayəsində yenə yemə qənaət etmiş oluruq və büdcəmizə əlavə pullardan xərcləməyimizin qarşısını alırıq. Kalsi var tərkibində. Kalsi nə qarır? Kalsi sizin cücələrinizdə raxet deyən qarşısını alır. Ondan əlavə bir-birlərini didmə kimi olan cücələrdə olan periodda onların qarşısını alır və əsas da ətdi üzrə gedəndə ətdiyin sümüyün çəkisini yuxarı qaldırır ki, bu da qramajda yüksək verir. Yumurtalıqda isə çox adamın başına gələn yumurta qabığının zəif olması basında. Bunlar hamısı o kalsi yumurtalığın faizini də yuxarı qaldırmış olur və sonda tərkibində antibiotik var ki, antibiotik də ən çox da qarın ağrısının qarşısını alacaq, daha yaxşı nəticələr əldə eləməyinizə kömək olacaq və 100% mən bu mala cavab deyəm. İsteyen şəxslər mənlə 050-891-3535 nömrəsi ilə əlaqə saxlaya bilər. Nömrəni də altda qoyacağım. Mənlə əlaqə saxlayın. Siz də bu vitamin qatqısından istifadə edin. Qramajı isə yarım kilodur. Yarım kiloya yarım tona qatılıb verilə bilər. Və nəticəniz inşallah Allahın izni ilə super olacaqdır və 3 gündən sonra siz mənə yazacaqsınız ki, Fərid, Allah canına sağlıq versin, çox gözəl bir yem qatqısı gətirsən Azərbaycana, pango yeminə qənaət et və daha yaxşı nəticə əldə et.